Bu gün Dünyaya baxışda Libiya da hava dəstəyi almayan sanclar gəliş çəkir. Suriya prezidenti Bəşər Əl-Əsəd üst-yana görə əjəndələri təkmilləşdirir. Ya onun aşkar etdirdiyi dərradiyasiyanın səviyyəsi ifrat dərəcədə yüksəkdir. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Vaşinqton. Suriya prezidenti Bəşər Ələsəd bu gün xalqı ünvanladığı müraciətdə ölkəsində baş verənlərə görə əcnəbləri və sosial medianı günahlandırıb. Ölkəyə 10 il başçılıq edən Əsədin müraciəti müxalifətin ölüm nələətçələrinin nümayişlərindən sonra yerə təsadüf edir. Etirazların ən çox güclü sədalandığı məkan ölkənin cənub şəhəri Dər olub. Parlament zalında çıxış edən prezident öz nitqində etirazçıların tələblərinə əsasən hökumət işçilərinin maaşlarının artılması və kabinetin dəyişməsi kimi bəzi islahatlar həyata keçiriləcəyini deyib. Lakin müxalifətin gözləntilərinin əksinə olaraq Əsəd on illərlə qüvvədə olan və siyasi azadlıqlara sərt məhdudiyyətlər qoyan fövqəladə vəziyyətində haqqında heç nə deməyib. Bəşər Əl-Əsədin xalqa müraciəti nazirlər kabinetinin istifasından bir gün sonra yerinə yetirilib. Baş nazir Naci Ələotarı olan kabinet dünən istifa verib və yeni kabinetin bu yaxınlarda təşkil olunacağı deyilir. Liviyada isyançılar Müəmmər Qəzzafi sadiqodunun neftlə zəngin liman şəhəri Raslanfaya yaxınlaşdıqca ərazini tərk etmərlə olublar. Xəbərlərdə bu gün hökumətpərəst qüvvələrin isyançılara qarşı raşet və qumbarlardan istifadə edərək ağız zəvəllərində dediklər və çox sayda isyançının maşınlarda ölkənin şərqinə doğru qaçışları müşahidə olundu. Dünən qəzafordusu tank və artileryanın köməyi ilə sürətlə qərbə doğru irəliləyən qiyamçıların hücumunu dayandırmağa nail olub. Geri-şəklən müxalifət döyüşçüləri müttəfiqlərdən havadan dəstək diləyirlər. Loyal qüvələr həmçinin ölkənin qərbində sonuncu müxalifət dayaqı olan Misratanı mühafizədə saxlamaqda davam edirlər. Müxalifətçilər hökumət qüvvələrinin şəhər mərkəzində mülki vətəndaşlara ara bir atəş açdıqlarını xəbər verir. Yaponiya nüvə təhlükəsizliyi agentliyi xəbər verir ki, zədələnmiş Fukushima nüvə stansiyası yaxınlığında okeanda aşkar edilən radioaktiv iyodin səviyyəsi normadan 3000 dəfə yüksəkdir. Rəsmilər sudan nümunəni Fukushima stansiyasından 300 metr aralıqda götürüblər. Bu stansiya tsunami tərəfindən zədələnkənbəri radiasiya sızır. Yaponya nüvə və sənaye təhlükəsizliyi agentliyinin direktor müavini Hidehiko Nishiyama deyib ki, Fukushima-nın 20 kilometr radiusunda insanlar evakuasiya olunub və balıqçılıq qadağan edilib. Ayın əvvəlində baş verən təbii fəlakət 27500 adamın ölümünə və ya itkin düşməsinə səbəb olub. Pakistanın şimal-qərbində rəsmilər intiharcının polis yoxlama məntəqəsi yaxınlığında özünü partladaraq azı 10 nəfəri öldürdüyünü bildirirlər. Hücumçu motosiklet sürərək partlayıcı qurğunu Paytaxt İslamabaddan 70 kilometr şimal qərbdə yerləşən Swabi şəhərində işə salıb. Partlayış bir neçə saat xətt-təmayüllü siyasətçinin ərazidən keçikləri vaxta baş verib. Cəmiyyət üləma İslam partiyasının üzvü Mövlana Fəzruləhman xəsarət almayıb. Rəsmilər bildiriblər ki, hücumun onu hədəf alıb almadığı qeyri-müəyyəndir. Partlayış zamanı azı 1 polis sabiti həlak olub, 15 nəfər isə yaralanıb. Tayland hökuməti Cənub bölgəsində 11 adamın ölümü ilə nəticələnən daşqınlar və palçıq sölüşmələri üzündən Krort adalarında yerişib qalan turistləri xilas etmək üçün adalara yeganə təyyarə daşıyan gəmsi göndərib. Təyyarə daşıyan gəmi 800 turisti xilas etmək üçün Tayland körfəzindəki Koh Samoy və Koh Tao adalarına istiqamət götürüb. Bu əraziləri qeyri-adi neysan yağışları suya qərq edib. Pis hava şəraiti regionda 8 vilayətlə hava və dəniz zərqiyyətini dayandırıb. Baş nazir Abhisit Vejjiva dəyən zərərin miqyasını nəzərdən keçirmək üçün regiona baş çəkib. Günün xəbərləri bu qədər. Qeyd edək ki, bu günlərdə Amerikanın səsinin veb saytında bloqlar bölməsi fəaliyyətə başlayıb. Siz Azərbaycan diasporu və Vaşinqtonda cərəyan edən siyasi dəbatlara həsr olunmuş bloqları www.amerikaninsesi.org-də izləyə bilərsiniz. Vaşinqtondan Amerikanın səsinin televiziyə studiyasından mən Əskər Məhsumovlu, sizinlə xudahafizəyirəm. Sağ olun.